Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Xəstənin meyti Fatma Hümbət qızı 1963-cü ildə anadan olub. Uşaqdan xəstədir. Birinci qrup əlildir. 1992-ci ildə may ayının 17-18-də Laçın rayonu ermənilər tərəfindən işğal olunmuş. Mehdiyev Fatmanın ailə üzvləri Geranboy rayon Ballıqay ərazisində yaylaqda məskunlaşmışdılar. Mehdiyev Fatma xəstə olduğu üçün Bərdə rayon Nazırlı kəndində tanışları evində qaldığına görə salamat qalmışdır. Mehdiyev Fatmanın qohum əqrəbası, ata-anası, bacısı, qardaşları, o cümlədən 24 nəfər yaxınları 1992-ci ildə avqust ayında Geranboy rayon Ballıqaya ərazisində erməni tərəfindən vəhşicəsinə qətlə yetirilib. Xəstə Mehdiyev Fatmaya şəhid ailəsi kimi prezident təqaüdü verilmir, heç bir imtiyazdan istifadə etmir. Müvafiq qurumlara müraciət edilsə də heç bir nəticəsi olmamışdır.